Son vaxtlar elektromobillərin qəfilalaşması hallarına tez-tez rast gəlinir. Növbəti belə faktla bağlı xəbərlər sosial şəbəkələrdə yayılıb. Görüntülərdə tırın üzərindəki maşınların tamamilə yandığı əksini tapır. İddia olunur ki, həmin maşınlar Almaniyadan ölkəmizə satış üçün gətirilirmiş. Amma mənzil başına çatmamış, bilinməyən səbəbdən yanıb. Mövzunu əməkdaşımız Turanə Tağzadə araşdırıb. Sosial şəbəkələrdə yayılan görüntülərə əsasən iddia edilir ki, alışaraq külə dönən avtomobillər xarici ölkələrin birindən ölkəmizə satış məqsədi ilə gətirilirmiş. Amma mənzil başına çatmamış, yolda yanaraq külə dönüb. Bu faktdan belə bir sual ortaya çıxır. Maraqlıdır, yeni avtomobillər öz-özünə alışıb yana bilərmi? Bəli, bu mümkündür. Və asıl da avtomobilin konstruktiv olaraq o adi avtomobildir, daxiliyyəmə mərifli hibridlərdir, elektromobillərdir. Və yaxud da ən müxtəlif versiyalar. Avtomobilin salonuna qoyulmuş hər hansı bir optik linza tipli, məsələn, su şüşəsi belə günəş işığının təsirindən orada parça materiallarda, yəni plastik materiallarda alışma yarada bilər. Qaldı ki, texniki olaraq bu zavod nasazlığına əmələ gələ bilər, elektrik sistemində baş vermiş hər hansı bir nasazlıqdan və yaxud da bilirsiniz ki, litium-ion bateriyalar özləri də hər hansı bir elektrik və germetiklik onlarda təmin olunmalıdır və oksidləşmə baş verərsə alışma yarana bilər. Sığorta məsələləri üzrə mütəxəssis İlkin İbrahimov bildirir ki, şirkətlər avtomobil gətirdiyi zaman həmin maşınları öncədən yük sığortası ilə sığortalamalıdırlar. Gözlənilməz hadisələr baş verdikdə şəhadətnamədə göstərilən məbləğ qədər kompensasiya almaq mümkündür. Dövlət yol polisi və ya müvafiq orqanlardan araşlar, sənədlər alındıqdan sonra həmin sığortaya müraciət etmək lazımdır. Sığorta da müvafiq qaydada sənədləşdirilərək hesablanır, zərər hesablanır və bundan sonra sığorta kompensasiyası verilir. Zərərin hesablanmasıyla bağlı məsələ həmin yerdə, yəni gömrük ödəmələrində nə qədər məbləğ göstərilibsə, yəqin ki, sığorta kompensasiyası da, yəni ödəniləcək məbləğ də həmin məbləğ qədər olur. Mütəxəssislər xaricdən sifarişlə avtomobil gətirənlərə xəbərdarlıq edərək bildirir ki, daha çox rəsmi nümayəndəliklərə müraciət etsinlər. Çünki fərdi avtomobil gətirənlər yaxud da hansısa şirkət gətirdiyi maşınlarda belə problem yarana bilir. Avtomobil almaq istəyənlərsə beynəlxalq geri çağırmaları izləsinlər. Çünki bir çox avtomobil brendləri istehsal etdikləri nəqliyyat vasitələrində problem yarandığı zaman onu geri çağırırlar. Müştərilər bir məqama da diqqət edib, ən çox geri çağırılan nəqliyyat vasitələrini almaqdan çəkinsinlər. Turanə Tağızadə, ATV Xəbər.